Bu bizim evdir. Bu evi bank bizdən almaq istəyir. Başqa qalacaq yerimiz yoxdur. Cəlilabad rayon sakini Amid Bayramoğlu Mövsümov kanalımıza müraciət edib. O müraciətində deyir ki, 2020-ci ildə vəfat edən atası 2015-ci ildə Masallıda bankların birindən 13 min dollar kredit götürüb. Lakin bir müddət sonra dolların məzənnəsi qalxıb və bu zaman onların borcu da artıb. Amid deyir ki, mən banka müraciət elədim ki, aylıq borcumuzu 300 manat eləsinlər və mənim bu pulu ödəməyə gücüm çatsın. Ancaq bank buna razı olmayıb. Nəticədə isə onların yaşadığı evi bank hərraca çıxarıb. Çarəsiz durumda olan şikayətçi ölkə prezidentinə müraciət edərək probleminin tez bir zamanda həll olunmasını xahiş edir. Daha ətraflı onun öz dilindən eşidək. Bu bizim evdir. Yaşadığımız yer buradır. Baxın, bu evi bank bizdən almaq istəyir. Başqa qalacaq yerimiz yoxdur. Mən Mövsümov Amid Bayramoğlu. 1988-ci ildə Cəlilabad rayonunda doğulmuşam. Atam 2020-ci ildə martın 14-ü vəfat etmişdir. Əməkdar güləş müəllimi olmuşdur. Anam 20 il tibb bacısı işləyir. Alzheimer xəstəliyinə görə əziyyət çəkir. Vəziyyəti yaxşı deyil. Atam 2015-ci ildə Masallıdan Parabok bankından 13 min dollar götürərək evi bura qoymuş. Bir neçə aydan sonra dollar qalxdı. Bank razılaşmadı, köhnə rüsumla ödənişləri eləmədi. Atam məhkəmələrə müraciət etdi. Bir neçə məhkəmələrdən sonra son qərar çıxdı, 14.700 dollar. Atanın vəfatından 7-8 ay keçdi, mən müraciət etdim banka, aylığı 250 manat etsinlər. Mən ödənişləri çalışıb ödəyim. Lakin bank razılaşmadı. Evi hərraca çıxardı. Evi satışa çıxardı. Mən ölkə prezidenti İlham Əliyev cənablarına, vitse prezidenti Mehriban xanıma, Cəlilabadın deputatı Malik Həsənov, Azərbaycan Respublikasının prezident aparatının əmlak məsələləri üzrə şöbə müdiri Kərəm Həsənov, sizlərdən xahiş edirəm, mənə köməklik edin. Bizi evdən çıxarırlar. İki az yaşlı övladım var. Qalacaq başqa yerim yoxdur. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.